Könül değil, Kemal'e değil. Kemal Danıştın olsa ayrılmış sonra. Reddelem seni boşuna. Gizgici olur. WhatsApp'a blok atmışsın. Sen git işine. Bela ol. Danışık hoşuma gelmedi. Gizgici olur. Fuat kimdi? Dostun olur. Faik'ti, Fuat'tı. Ferit'ti. Oğlum. İş ay sadece yoktu. Mamam belinde iki tane grija var. Biri büyüdü, biri balacadı. Biri lap hırdı olup, ameliyat olup. Ayağında ağrı var. Bir ayağı da sağ tarafıydı. Ayağını, ha? Ha, o ayağını koyabilmeyin. İndi ağrı verir ayağı. Bir başına ne olup, kan təzyiqi var mamanın. Kan təzyiqi yaxşı işlemiyor. Oksigen çatmıyor başına. Əsəb keçirir. Əsəbi deyir. Dedövə ne olur? Valideynime. Pilenme var. Karaciğerinde diyor onun pilenme. Böğreğine vurur. Kristallar var böğreğinde. Karaciğerinde bu göbeği tarafta ağrı var. Göbeğinde grija var onun. Ağrı verir bak. Göbeği tarafta prostatında ağrı olup onun. Əsəbidir ya. Kişi niye böyle əsəbidir? Tikinti de kim işleyir? Baba. Babam? Yıkılıb orada. Ayağı kırılıp onu. İki yerde kırık var ayağında. Şeker kim dedi? Şeker hastası. Gelip gelirler size. Yaxşı adam değiller. Əsəb keçirmişsiniz onlarla. Sona kimdi? Samirədi, Sonadı, Səbinədi. Sevildi. Qohumumuzdur. Özünü özü fəxrəməyi sevirsən ha. Kız var ya, ne kız diyor. Gic-gicədir ki o kız. Niye? Danışığını bilmeyen biraz belədir. Əsəb verirsən, sonra sakitləşir, yalvarır sənə. Əvvəlcə əsəbləşirsən, sonra yola verirsən onu. Ya o səni yola verir. Həyat evində kim olur? Satmaq istəyir o həyat evini. Aynur kimdi? Mamondu. Allah canına değmesin. Çok əzablar keçir. Onun elinden olur parmaqlarına. Her bir qurumu olur elinde, şiş olur, ağrı verir. Bu qol tərəfi, bu kürək tərəfi ağrı olur onun. Bina evində olursunuz. Biz bir adım sen həyat evinde kim olur deysen heç kim. Axı bir axı nasıl olsun həyat evinde kim olur? Hiç mi razılaşa bilmiyorsun? Ha? Mən dedim bu olmaz. Kinli seni. Çok kinli sen. Mektep kurtarmamışsın. 8'den çıkmışsın. 9'dan da 8, 9 oradan çıkmışsın. Peşe mektebinde okumuşsun. Şimdi peşe mektebindesin. Biz neyle mi istedik? Okumağına bağlı. Ha? Pratikaya gidiyorsun. Az çok şeyler kurmak istemişsin. Ha? Hele böyle şey yok. Çok şey kurmak istemişsin. Çok şeyler elemişsin. Hele ki boşluğdasın. Pul kazanacak yerin yoktu. Orta boşluk. Pul kazanabilmişsin. Ancak ki ev yüzü, aile yüzü udar deyibi. Ölümden kim kurtarır? Yani yaxşı olmayıb, narahatçılık olub, əsəb olub. Yangın yanıb evimiz. Məhliyöz yanıb ev elə. İki yer yanıb məhəllə özdə. Bir də evdə o iki yerə bölünüb o ev. İkin evin ortasında yandırı var oranı. Elvin kimdi? Elnurdu, Elvindi. Elçindi var. Dostundu. Ayrılmış onunla. Hərdən danışır, xoşuna gəlmir. Boş-boş danışır. Əsəb keçirir sana oyuna. Xoşuna gəlmir. Hara getmək istəmirsən? Rusiyaya getmək istəmirsən əvvəlcə? Biz kimsə Rusiyaya aparmaq istəyir. Təklif olun, sən getməmsən. Bəlkə də olunacaq getməklə yaxşı gəlmir. Rayonda kim yaşıyor? Hamız qohumlarımız oluyor. Mama gibi Bakıda yaşayırlar. Eviniz var burada. Kvalisant qalsınız. Yer dəyişmək istəyirsiniz indi.
Ki o yer xoşuza gəlmir. Ruzlu ev deyil o. Qaçmaq istəyirsiz orada. Xırdanda kim qalır? Abşeronda. Masazıydı, Abşerondu, Xırdalandı. Orada ev var ama kalan yoktu. Ha, deyirəm də, sizin evinizdə ora? Qalmışsınız. Sonsuz kimdir sizdə uşaq olmayan? Ərə getməyib uşaq olmayan? Yaman şeydir ya. İmkan vermir ha danışır. Hayda belə danışır ha belə. Hiç rahatçılığınız yoxdur oyuna. Cəmilə kimdir? Dostum sevgisi. Oğlum sonra çıxıb gedib. Hə, inşallah. Başqası nişanlanıb, ona yox. Ruslan kimdir? Dostum. Əli kimdir? Yaman dostların çoxdur ya. Ancaq heç birə inanmırsan, həbsə inanırsan, inanmırsan. Yola versin olaraq, dostur da tək qalmayacağım ki. Bir oğlan var, bir iki kişidir, yəni oğlan deyir, iki kişidir. Sənə kömək eləmək istəyir, qabağa çəkmək istəyir Xəzərdə. Başqa yer aparmaq istəyir səni. Sən Xəzərdə işləyirsən, hə? İşləmək var, təcrübəçi kimi də. Yəni başqa kanala çağırıcı elər səni. Başqa kanalı görürüm sənə, çağırıcıyla. Udmaq istəyirsən, bu həyatı udmaq xoşun gəlir. Bu işdən xoşun gəlir. Çıxmayacaqsan bu işdən. Allah qoysa. Ancaq savadını artırmaq istəyirsən. Ki, belə bir instituta girə bilərsən, hər şey ola bilər. İnstituta girsən, lap bəla ola. Bu 9-dan sonra 9 sinifdən. Hərdən ki, bədənin ağrıyır, rahatçılığın yoxdur, əzgin kimisən, hər sən bezirsən hər şeydən, ay bezdin, bu nədir, bu həyatda yox, sənin maşının da olacaq, inşallah. Onda Toma xala ölüm haqdır, yaşlı qadınam, ölsəm, heç ölməsəm deyəsən Toma xala, gəlmsən, yava səni görməyə. Boşun ağrıysan, hərdən burada ağrıdır, sən küt ağrıdır, deyim ki, belə, Misal, burada ağrı tutur, həbizdən keyir başını, ağrı verir. O əsəb nevrozsan, əmək başını nevrozsan, özünüzü əsəb keçirirsən. Özün yata bilmirsən, içini gelirsən, gəlsən, bax beləsən, fırlansan bu evin içində. Fırlanırsan, ha. Lale kimdir? Leyladır, Lalədir. Sevib ver səni vaxtı ki. Sən sevməmişsən onu, xoşu gəlmir. Biz belə acı dil qızdır, özündən razıdır. Sən olana heç o yola getmirsən. Acı dil adamlardan uzaqsan. Maysan. Sevmirsən. Özündən razı olan adamları sevmirsən, qaçırsan. Bezirsən. Kamran kimdir? Kamildir, Kamrandır. İdmana getmək istəyirsən? Getmişəm. Atımızdan axı idmana. Get idmana, yaxşı gəlir. İdmana da məşğul ol. Sönmə yine. İnşallah. Papa ilə nə söhbət olub, əsəb keçirdim. Biz əsəbləşmişsən papa ilə bağlı. Xoşuva gəlib onu danışırıq. Nəysə. Həbi udar vurub, mamaya udar vurub axıb papa. Çoxdan olub indi ya. Bak, çoxdan olub. Əsəb keçirdim mama. O zaman papa mamanı çox istəyir. Sizdən kim qaçıb? Qohumdan qız uşağı. Çoxdan olub, indi yox. Bir gün beləsən, bir gün beləsən. Tam qərar verə bilmirsən heç kimə. Düz deyil. Pulun yox deyə, pul qazana bilmirsən. Əlim boşdur. Pul gəlmir ortalığa. Heç nə yoxdur. Heç evinizin ruzu bərəkət yoxdur. Ortada heç nə yoxdur, pul qazana bilmir. Kimin maşını var, satmaq istəyir. Qohumuzdandır. Yaxşıdan deyil. Adamları tanıysan, hamısın adamları tanıysan. O hissiyyat var ya səndə. O hissiyyat qabiliyyətin var sənə. Ocaq kimdədir, süzdə deyil. Baba ocağı. Seyidli var süzdə. İndi onu bağla, hadi. Söhbət eləyim, oynayayım. Üçün, Tamir xanım baxmağı
Mən ortadan çəkdim, tam çəkmədim də. Səni qanı elədi, nə kimi düz səhvlərinə? Hə, nə varsa hamısını düz dedi. Verdiyi suallar hamısını düz dedi. Nəysə, o bəzilərinə sözün nə olardı buradan? O inanmayanlara sözün nə olardı? Mən de inanmayıb gəlmişdim, amma düzdür. İnanmaq lazımdır. Allah yoluna çıxırsın.